Bütün dünya təəccübçündədir ki, bu cür ağır müdafiə döyüşləri apardığı bir zamanda Ukrayna necə oldu ki, belə bir qiymətli, qüvvətli rezerv yarada bildi və çox ciddi şəkildə Kursk vilayəti istiqamətindən uğurlu bir əməliyyat başlatılır. Gəlmişkən, biz hələ onun bu başlanmış əməliyyatın miqyasını tam bilmirik. O, müxtəlif versiyalar ola bilər. Mən istisna eləmirəm ki, əgər doğrudan da bir neçə həftə bundan əvvəl Zelenski demişdi ki, bizim hazır 14-15 briqadamız var, silahımız yoxdur. Məsələn, həqiqətən də elə güclü rezerv varsa Ukraynada, hətta bu Kursk'dan başlanmış əməliyyat böyük miqyaslı da ola bilər. Yəni, təqribən, məsələn, bir qədər ilərlədikdən sonra onlar Belqorod vilayətinin arxasına keçə bilərlər. Ümumiyyətlə, Donbasdakı o möhkəmləndirilmiş qüvvələrə arxadan hücum edə bilərlər. Artıq, yəni, Rusiyanın öz ərazisinə keçib oradan hücum edə bilərlər. Bu, baxır onların imkanlarına. Yox, əgər o boyda imkanları yoxdursa, yalnız 3-4 briqada bu işə cəlb eləmək iqtidarındadırlarsa, o zaman əlbəttə ki, yəqin ki, bu cəbhə xəttində olan 10-15 kilometrli, 20 kilometrli məsafələri nəzarətdə saxlamaqla əməliyyatlar dayandırılmış olacaq. İstənilən halda Ukraynaya bu üstünlük gətirəcək və necə oldu Ukrayna belə bir gücə sahib oldu? Bu, heç şübhəsiz ki, onu göstərir ki, deməli, Ukraynada çox ciddi strateji planlaşdırma olub. Onlar görünür, may ayından başladıqları o səfərbərlikdən səmərəli istifadə edirlər. Onlar aprel ayından gələn silahlardan görünür, səmərəli istifadə edirlər. Ukrayna ordusu neçə müddətdir ki, bu mərmi qıtlığını da aradan qaldırıb. Artıq Avropa ölkələrindən çoxlu sayda hərbi texnika da alıb. Görünür ki, belə bir hücum üçün rezervlər toplaya biliblər. Həm də müdafiə döyüşlərində Rusiyanı taqətdən salıblar. Həqiqətən də bu Kursk əməliyyatı başlayana qədər, bizim yəqin cəmaatımızın da yaddaşında var Kursk döyüşü, tarixin ironiyasına bax ki, yenidən Kursk çox böyük bir savaş meydanına çevrilib. Deməli, bu Kursk əməliyyatı başlayana qədər bütün cəbhə xətti boyu, demək ki, Rusiyanın hədəfləri Ukraynanın nisbətən kiçik şəhərləridir. Yəni, cəbhə xəttində olan bütün kəndləri tutmuşdular onlar, demək olar ki. Harada ilişib qalmışdılar? Qalmışdılar onlar, tutaq ki, Çasabiyarda, Toretskdə, Pakrovskda, Ugledarda. Bu kimi təqribən 8-10-12 minlik şəhərlərdə ilişib qalmışdılar. Amma həmin o kiçik də olsa şəhərlər də önəmlidir Ukrayna üçün. Onların hər birinə təzyiqi var Rusiyanın günü bu gündə. Günü bu gündə. Ona görə də mən hesab edirəm ki, minimum məqsədi Ukraynanın bu əməliyyatda Rusiyanın həmin o həll edici çox vacib olan bölgələrdəki təzyiqini azaltmaqdır. Yəni, əgər dünənə qədər, sırağa günə qədər Çasovyarla, Toretskinlə bağlı hər gün hamı xəbər gözləyirdi ki, bugün sabah Rusiya oranı işğal edə bilər. Ola bilsin ki, bu Kursk əməliyyatı onunla nəticələnəcək ki, deməli, həmin şəhərlərdən, o cümlədən Volçanskıdan və başqa şəhərlərdən hansındansa ən azı bir işçindən rezervləri, qüvvələri çəksinlər geri Rusiya. Çünki məlum olur ki, Rusiyanın dərinliyində xüsusi bir rezervlər qalmayıb. Və yeri gəlmişkən burada Rusiya rəhbərliyinin başqa bir səhvə çıxır ortalığa. Baxın, biz bunu xatırlayırıq Prigojin qiyamı zamanında. Prigojin qiyamı zamanı da Prigojinin dəstələri 100 kilometrlərlə maniyyəsiz Moskvaya qədər gedib çıxmışlar az qala. O zaman da məlum olmuşdu ki, Rusiyanın dərinliklərində ehtiyat qüvvə yoxdur. Deməli, eyni səhvi Rusiya baş qərargahı yenə də edir. Demək, görünür ki, siyasi rəhbərliyi məcbur edir ki, bütün nə qədər qüvvəniz var, hamısını Ukrayna cəbhəsinə atın və onlar demək olar ki, rezervsiz fəaliyyət göstərirlər. Və indi məlum olur ki, Kursk'dakı Ukrayna hərbi hücumunu dayandırmaqdan ötürü haradansa qüvvə çıxaracaqlar. Haradansa qüvvə çıxarsalar artıq bu Ukrayna üçün əlavə dividenddir, əlavə xallar qazanmaqdır, onun vəziyyətini yaxşılaşdırmaqdır. Çünki dediyim kimi, böyük itkilər bahasına olsa da, ən azı 4-5 xırda şəhəri işğal etmək ərəfəsinə Rusiya ordusu gəlib çatmışdı. 4-5 Ukrayna şəhəri risk zonasındadır. Onlar demək olar ki, Rusiyanın hücumlarının hədəfidirlər. Çoxsu dağıdılıb o şəhərlərin artıq, yaşayış üçün yararsızdır. Amma işğal edə bilmir Rusiya. İndi əgər Kursk əməliyyatının minimum vəzifəsi biz belə sayaq ki, həmin şəhərlərə Rusiyanın təzyiqini dayandırmaq. Yəqin ki, burada bir irəliləyiş olacaq. Həmin deməli
şəhərlər uğrunda Rusiyanın savaşı biraz zəifləyəcək. Çünki istər-istəməz əsas diqqət gedəcək Kursk istiqamətinə. Bax, bu mənim fikrimdə birinci məqsəddir. İkinci məqsəd ola bilər. Bu biraz belə deyək ki, maksimalist məqsəddir açığım. Kursk Atom Elektrik Stansiyası Ukraynadan cəbhə xəttindən xeyli aralıdır. Məncə 70-80 kilometr bir məsafədədir cəbhə xəttindən, yəni Ukraynadan. Amma əgər Ukraynanın biraz ambisiyası böyüksə və onun üçün qüvvələri varsa və Kursk Atom Elektrik Stansiyasını da ələ keçirə bilərsə, bu əlbəttə ki, döyüşdə, savaşda ümumiyyətlə yeni situasiya yarada bilər. Bu yeni situasiya yarada bilər. Həm Rusiyanın özünün enerji təhlükəsizliyi, regionun enerji təminatı baxımından böyük problem ola bilər. Rusiyaya mənəvi, psixoloji böyük zərbə ola bilər. Və minimum Rusiyanın işğal edib nəzarətdə saxladığı Zaporojye Atom Elektrik Stansiyası ilə Kursk Atom Elektrik Stansiyasını sonradan dəyişmək imkanı yaradar Ukraynaya. Yəni, Ukrayna əgər Zaporojye Atom Elektrik Stansiyasını geri ala bilsə, bu, Ukraynanın enerji təhlükəsizliyi üçün çox böyük bir şey deməkdir. Yəni, təkcə o Atom Elektrik Stansiyası Ukraynaya geri qayıtsa, bu əməliyyatların nəticəsində onu bacarsa, bir daha deyirəm ki, mən bunu indi açığı bu gün üçün çox da real saymıram, bu çox parlaq bir uğur var Ukrayna tərəfindən. Əgər Ukrayna bunu eləyə bilsə, bunu gərək hamılıqla biz parlaq bir onların uğuru kimi qiymətləndirək. Amma mən açıq bu günlərə ona çox böyük bir şans vermirəm. Bu məqsəd də ola bilər. Əlbəttə ki, Ukraynanın bu ilk hücumda əsas məqsədlərindən biri də mənəvi psixoloji baxımdan Rusiyanı geri otuzdurmaqdır. Baxın, indi biz zaman-zaman danışırıq ki, Rusiya bütün resurslarını istifadə edir. Bütün resurslarını istifadə edir, böyük miqdarda pul hesabına insanları səfərbər edir, 600 minlik ordu Ukraynanın içində vuruşur və bütün gücünü bura sərf edəndən sonra əlində demək olar ki, nüvə silahından başqa hər şeydən istifadə edir. Bütün o ən müasir təyyarələri, ən yaxşı helikopterləri, ən ağır bombaları, ən müasir tankları, nəyi varsa onların hamısına strateji bombardmançıları, müasir raketləri, nəyi varsa hamısından Ukraynaya qarşı istifadə edir və bu vəziyyətdə Ukraynanın indi əks hücum edib, əməliyyatı Rusiya ərazisinə keçirə bilməsi Rusiyanın hərbçilərinə, komandanlığından o səngərdəki sıravi hərbçiyə qədər hamısına qarşı psixoloji mənəvi zərbədir. Yəni, onların belə deyək, el arasında deyildiyi kimi gözləri böyümüş olacaq ki, necə yəni biz bu qədər deməli, bombalar atırıq, 3 tonluq bombalarla, Su-34, Su-35, strateji bombardmançılar, İskəndərlər, nələr, sirkonlar, səsdən iti, neçə səhvə iti olan həmin o müasir dəqiq raketlər və Ukrayna savaşı keçirdi Rusiya ərazisinə və biz Rusiya ərazisində bunun qabağını ala bilmirik. Bu, mənəvi psixoloji baxımından, əgər Ukrayna ordusuna böyük ruhi yüksəkliyi gətirəcəksə, burada məqsədlərin biri də budur, Rusiya ordusuna mənəvi baxımından ruhdan düşmə gətirəcək. Haradasa onların özgüvəni sarsılmış olacaq ki, yaxşı, biz əgər bütün əlimizdəki vasitələrdən istifadə eləmişiksə və bizim əlimizdən gələn bütün vasitələrdən sonra bunlar nəinki bizim hücumları durdurublar. Sən demə, hələ əks hücuma da hazırlaşıblar. Hələ savaşçı bizim öz ərazimizə keçirdiblər. Deməli, bunlar çox böyük bir gücdürlər təsiratı yaranacaq. Bu əməliyyatlar şübhəsiz ki, Ukraynanın beynəlxalq dəstəyi üçün də mühüm rol oynayacaq. Bilirsiniz, çoxlarında artıq pessimist fikirlər yaranmışdı beynəlxalq hərbi ekspertlərdə. Çünki ötən ilin oktyabrından Rusiyanın hücumları davam edir. Düzdür, daha ağıllı adamlar başa düşür ki, Rusiya həddindən artıq böyük itki bahasına bu hücumları davam elətdirir. Həddindən artıq böyük itki. Heç zaman olmamış qədər böyük itkilər canlı qüvvədə, texnika baxımından da. Amma hər halda davam elətdirə bilir. Baxın, keçən ilin oktyabrından indi bu ilin avqust ayına qədər əgər ara vermədən 9-10 aylıq bir hücum əməliyyatı Rusiya həyata keçirdə bilirsə, deməli, bir çoxlarında artıq pessimizm yaranmışdı Ukraynanın imkanları ilə bağlı. Və açıq qərb mediasında başlamışlar o tez ruhdan düşməyə hazır olanlar, təslimçilər artıq əsaslandırmağa başlayırdılar ki, Ukraynanın qələbə şansı ola bilməz, Rusiya çox qüvvətlidir və s. və ilaxır. Hətta bu yaxınlarda gördünüz mətbuata bir
informasiya sızdırmışdılar ki, Trump belə Zelenskiyə deyib ki, ruslar vaxtı ilə Hitleri, Napoleonu məğlub eləmiş qüvvədir, onları məğlub eləmək olmaz və s. Amma indi Ukrayna məhz həmin o pessimist beynəlxalq düşərgəyə mesaj verdi ki, hələ sizdən yetərli bir dəstək almamışıq biz. Hələ vəd elədiyiniz o patriotlar da gəlib çatmayıb bizə. Bizə vəd elədiyiniz o F-16'ların da ancaq 8-dən birini bizə vermişsiniz. Buna baxmayaraq, bizim deməli uzun müddətdə mərmi qıtlığı yaşamışıq, uzun müddət köməyi bizə dayandırmışdınız. Amma bütün bunlara rəğmən biz savaşı Rusiya ərazisində keçirə bilirik. Yəni bu, Ukrayna silahlı qüvvələri üçün hardasa bir PR effekti də verir. Onun beynəlxalq dəstəyini artırmağa da xidmət edən əməliyyatdır ki, Ukrayna bununla göstərmək istəyir ki, biz Rusiyaya qalib gəlmək, ən azı torpaqlarımızı ondan azad eləmək iqtidarındayıq. Ruhdan düşməyin, bizi dəstəkləyin, biz torpaqlarımızı azad eləyəcəyik və Avropanı da bu işğalçı Rusiyadan qoruya biləcəyik. Bu məqsəd də var. Əlbəttə ki, heç şübhəsiz ki, burada hər ehtimala qarşı danışıqlar ərəfəsi mövqeyinin, Ukraynanın öz mövqeyini gücləndirmək məqsədi də var. Axı noyabr ayında ikinci dəfə sülh sammiti keçiriləcək İsveçrədə. Həmin sülh sammitinə Ukrayna təşəbbüs göstərib ki, Rusiyada dəvət olunsun. Açığı şəxsən mən hələlik Rusiya-Ukrayna savaşında sülhü heç üfüqdə də görmürəm. Çünki tərəflərin heç biri hələlik o həddə qədər əzilib ruhdan düşməyib ki, digər tərəfin şərtlərini qəbulləsin. Və ona görə də hesab edirəm ki, hələlik sülhlə bağlı danışıqlar danışıq xatirinədir. Heç bir tərəf sülhdən imtina eləmiş kimi görünmək istəmir. Amma hər ehtimala qarşı istənilən halda bir sülh masası qurulsa, Kursk vilayətində olan Ukrayna ordusu həmin danışıqlarda onun mövqeyini biraz da olsa gücləndirmiş olacaq ki, əgər biz savaşı dayandırmasaq, təkcə itirən biz olmayacaq. Savaş dayanmasaq, biz də irəliyə gedə bilərik. Və ona görə də hesab edirəm ki, bu məqsəddə ola bilər. Bir daha vurğulayıram ki, hələlik biz Ukraynanın bu Kursk əməliyyatı ilə bağlı hər tərəfli məlumatlara malik deyilik. Mən sizə danışdığım bu analizlər mövcud informasiyaların əsasındadır. Və həm də biz sonrakı günlərdə daha aydın görəcəyik ki, Kursk'dan başlanmış Ukraynanın bu yeni əks hücumu strateji xarakterlidir, yoxsa taktik xarakterlidir? Əgər strateji xarakterlidirsə, deməli o hücuma onlarla, ən azı onun üzərində yeni bir qada cəlb olunub və Ukraynaya ciddi uğurlar gətirə bilər. Təqribən elə biz hadisələr görə bilərik ki, vaxtı ilə Xarkov istiqamətində Ukrayna silahlı qüvvələrinin əks hücumu yadınızdadır. Necə sürətlə bir neçə gün ərzində Xarkovun bütün işğal olunmuş ərazilərini azad edib Rusiya ilə sərhəd xəttinə çıxmışdılar və həmin əməliyyatda ruslar o qədər tələsik qaçmışdılar ki, 500 tank, salamat tankı itirmişdilər. Qənimət olaraq həmin döyüşlərdən Ukrayna ələ keçirmişdi. Mən istisna eləmirəm belə bir iri miqyaslı əməliyyatı. Əgər strateji xarakterli hücumdursa, bu da ola bilər. Yox, əgər Ukraynanın hələlik o gücü yoxdursa, bizim xəbərimiz yoxdur axı, biz dəqiq bilmirik. Taktikidirsə, o zaman biz hesab eləyə bilərik ki, Ukraynanın bu taktiki hücumu artıq nəticə əldə edib. Yəni, hətta bundan sonra o durdurulsa da, bir qədər geri oturulsa da, artıq o taktik hücum taktiki məqsədlərinə nail olub.